بسم الله الرحمن الرحيم وبه نستعين السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين بحثimiz Kərbəla məktəbi və şəhidlər məktəbi haqqında idi. Bu günləri şəhidlərin şəhadət şərbətini içməsinin müqabilində şəhid olmasının Allah yolunda öldürülməsinin müqabilində Allah tərəfindən qazandıqlarını sayacağam. Şəhid Allah yolunda öldürüldü, ən əziz canını, qanını, ömrünü bu yolda verdi, nə qazanır? Hamısını bir-bir saya bilməyəcəm deyə bir neçəsini Qur'an-ı Kerimdən və Peyğəmbər Əhl-i Beytinin Allahın salamı olsun onlara kəlamından diqqətinizə çatdırıram. 1. Şəhid birinci öldürülən kimi Allah Taala onun bütün günahlarını bağışlayır. Hədislərimizə əsasən, Qur'an-ı Kerimə əsasən, şəhid bütün günahların Allah qatında bağışlanır. Sadəcə bəzi hədislərdə qeyd olunub ki, cəmaatın haqqından başqa, borcudan başqa. Onu ya gərək sahibi halal etsin, ya da ki, ödəsinlər. Qur'an-ı Kerimdə Allah Taala şəhidlərin bağışlanması, günahlarının yuyub aradan getməsi haqqında belə buyurur. وَلَاِنْ قُتِلْتُمْ ف۪ي سَب۪يلِ اللّٰهِ اَوْ مُتْتُمْ لَمَغْفِرَةٌ مِنَ اللّٰهِ Əgər Allah yolunda öldürülsəniz, ya ölsəniz, Allah tərəfindən isə bağışlanmaq vardır. Allahın bağışlanmağı onlar üçün vardır, bəli. لَمَغْفِرَةٌ Məğfirət, bağışlanmaq. Və Peyğəmbərimiz buyurur, şəhidin bütün günahları şəhid olan kimi bağışlanır. İmam Baqir Əs-Səlam bircə qeyd edir ki, borcdan başqa və ya borc sahibi halal etməlidir, ya da ki, ödənməlidir. Bu, cəmaatın haqqı ilə bağlıdır. Birinci xüsusiyyət şəhidlərə Allah verir. Zəhmət çəkir, ölümü seçir. Ona görə də Allah onun bütün günahlarını bağışlayır. 2. Allah qatında o, rəhmət qazanır. Bir var bağışlanmaq, bir də var əlavə bir Allah pay verir ona, Allahın rəhməti. Ola bilər bir adam bağışlansın, amma rəhmət ona şamil olmasın. Amma şəhidlər həm bağışlanır, həm də Allahın rəhməti qazanır. Yenə də həmin ayədə Qur'an-ı Kerimin Ali İmran surəsinin 157-ci ayəsində Allah Taala o ayənin ardında və rəhmətun buyurur. Ayə əvvəldən oxudum, bir daha oxuyuram. وَلَاِنْ قُتِلْتُمْ ف۪ي سَب۪يلِ اللّٰهِ Allah yolunda öldürülsəniz, avmuddum ölsəniz, لَمَغْفِرَةٌ مِنَ اللّٰهِ Allah tərəfindən sizə bağışlanmaq vardır وَرَحْمَتٌ Və rəhmət vardır. Ayənin ardı var. خَيْرٌ مِمَّا يَجْمَعُونَ Bəli, Allah Teala bir ayədə həm şəhidlərin birinci xüsusiyyətini vurğuluyor, şəhidin günahları bağışlanır, İkinci, şəhid rəhmət qazanır. Çox böyükdür. Allah bizi o cərgədə qərar versin. 3. Şəhid Allah qatında ən böyük mükafatı, əcrunu azim qazanır. Bəli. Birinci, bunu bilin. Allah mükafat verir. Amma bir də var Allah böyük bir mükafat verir. Cəbhəyə gedənlər mümkündür fikirləşsinlər ki, qənimət əldə edərik. Ad alarıq və ilaxır Allah Taala amma döyüşə gedən, bu yolu seçən, Allah yolunda öldürülənə deyir ki, Allah qatında əcrun əzim vardır, ən böyük mükafat Allah qatında vardır. وَمَنْ يُقَاتِلْ ف۪ي سَب۪يلِ اللّٰهِ فَيُقْتَلْ اَوْ يَغْلِبْ فَسَوْفَ نُؤْتِيهِ اَجْرًا عَظِيمًا Hər kəs Allah yolunda öldürürsə, Allah yolunda cihada getsə, öldürürsə, İstər öldürülmüş olsun, istər qələbə çalmış olsun, fəsəvfə nüutihi əcrənə azimə, tezliklə ona böyük bir mükafat əcr verərik. Əcrənə azimə Allah Taalanın verdiyi vəddir. Kim nə düşünür cəbhədə nə qazanarsan? Bil, Allah qatında olan bütün düşündüklərindən üstündür. Şəhidə Allahın verdiyi hər şeydən üstündür. Qənimətdən də, dünyada ona nə verir versinlər, amma Allahın verdiyinə heç bir şey çata bilməz. Əcrun, əcrən azima. Bu da Qur'an-ı Kerimin Nisa surəsinin 74-cü ayəsindədir. Allah Taala şəhidə bir bağışlayır, şəhidi
2. Rəhmət göndərir. 3. Ona böyük bir mükafat vəd verir. Allah bizi bu üçün də qazananlardan qərar versin.